Göyçayda biabırçılıq, Kontaktom mağazası şəhid ailəsini məhkəməyə vermək istəyir. Hal-hazırda Göyçay rayon Hacalkənd kəndində 2-ci Qarabağ müharibəsinin qəhrəman şəhidlərindən biri, hazır görürsünüz, Əliyev Aslan Elmanovun ailəsindəyəm. Belə ki, Göyçayda yerləşən Kontaktom mağazası ailənin, şəhid ailəsinin kreditiv valideynə şəhid ailəsini sıxır, məhkəmə ilə, yəni hədə qorxu gəlir, deyir, mən sizi məhkəməyə verəcəm. Elə bir ki, oradan bilet almışam, ət seçim maşın, bir də uşağa telefon götürmüşəm və elə bir ay bay ödəmişəm, bir də elə bir ki, bu fevral, mart ayı ödəmişəm, fevral ayı elə bir ödəyə bilməmişəm. Və də belə adıma gecikmələr də salırlar. Gündə də zəhvurlar ki, anakət kreditə ödə, dünən də mən zəhvurlar ki, icraçı da başdan sən verəcəyi məhkəməyir. Mən də kimi verin var, ara verirsə verin, amma mən kreditə ödəməyəcəm. Alo. Alo. Salam qədər. Bəli. Bəli müəllim, deyə danışam. Sizi Göyçaydan narahat edirəm, Davud Tarverdiyevdir. Qaş, bu şəhid ailəsidir. Mənə verilən məlumata görə Kontaktom tərəfindən incidilir, məhkəmə ilə deyil veriləcək. Allah yaxşı. Şəhid ailəsi... Mən işini görür, sabah əlaqə saxlayırsınız, ya da yaxınlaşın Kontaktomla, o iş verilib yəni, məhkəmə müraciət üçün verilib. O Kontaktom və yaxud da ki, hər kim veribsə bu məhkəməyə, şəhid ailəsi olduğunu deyib də bu insanlar. Yəni, necə verilib məhkəməyə? Nə dərəcədə düzgündür? Bir dənə şəhid ailəsində 700 ilin manatdır mən bilən. Kontaktoma yaxınlaşır, Göyçaydə filial var. Mən bu gün işgünündür, orada məlumat alır. Bizə məlumat verəcəklər orada. Mən aldığım plətə 800 neçə manatlıq plətədir, gəlib pastiyə da gedir. Zəng eləmişəm ki, gəlib plətəyə baxın. Gəlib baxın, deyirsən, kuxnunda nəmişlik var, ona görə mən kuxnunda nəmişlik yox, orada üzəri keyfiyyətsiz mal var. Bəs siz onlara deyəndirsə, mən şəhid ailəsəm, məhkəmə verməyəm, onlar nə dedilər cavablarında? Heç nə, sən məhkəmini pul alacaq sənə. Bax, hal-hazırda ekranlarda görürsünüz, qızıl zəmanət də var kredisin, amma buna baxmayaraq, şəhid ailəsinin ümumiyyətlə qızıl zəmanət olduq-olmadı, güzəşt etməlidirlər. Fərqi yoxdur, istəyir 800 manatla 10.000 manat olsun. Çünki cənab prezident şəhid ailələrinə buraya qayğı göstərir, diqqət göstərir, Kontaktom kimdir ki, nə mağazası ki, belə ölməsi gedir, şəhid ailəsini sıxır. Deyir, qardaşın yüklə ürəkdir, bilirsə? Bəli, 21 yaşında da oğlum var, işləmir, hər bir yerə də müraciət eləmişəm. Hər bir yerə, məktubdan belə yazmışam, hər bir yerə o uşağa, bir dənə bu boyduna, Göyçədə iş tapılmır. Bayanlıdan yığırlar da, gecə gündüz, ancaq şikayət edəncilərin verəcəyi məhkəməyə. Hürmətli izləyicilər, məsələ ilə bağlı arazıda Göyçədə şəhərində yerləşən Kontaktom mağazasına gəlmişik, görə kimi tapırıq, nə deyəcəklər, nə cavab verəcəklər. Kontaktomun Göyçay üzrə filialının rəhbəri ilə görüşdük. Onlar yenidən şəhid ailəsi ilə bu məsələ ilə bağlı əlaqə saxlayacaqlarını bildirdilər. Ümid edirik ki, bu biabırçılığa son qoylar və şəhid ailəsi məhkəməyə verilib deyənə, incidilib deyənə ailədən üzr istənilər. Çünki şəhid ailələri eyni zamanda şəhidlər bizim hər birimizin başımızın tacıdır.